Hər vaxtınız xeyir olsun. Veriliş bizə Bimet Ortopedik Mallar Mağazasının baş sponsorluğu ilə baxırsınız. Uzman doktor Ruslan Yunusov, neurocərrah. 2009-cu ildə Azərbaycan Tibb Universitetini fərqlənməklə bitirib. 2016-cı ildə Ankara Hacettepe Xəstəxanasında neurocərrahiyyə üzrə uzmanlıq dərəcəsi qazanıb. Avropa Neurocərrahiyyə Cəmiyyətinin və Beynəlxalq Uşaq Neurocərrahiyyə Cəmiyyətinin üzvüdür. Hazırda Ege Hospitalda fəaliyyət göstərir. Təbii ki, uşaqların xəstələnməsi hər birimiz üçün təəssüf edici bir haldır, amma buna rəğmən bəzi hallarda uşaqlarda elə bir ağır patologiyalar rast gəlinir ki, təcili şəkildə bu patologiyalar aradan qaldırılmalı olur ki, gələcəkdə başqa fəsadlar verməsin. Və bu ağır xəstəliklər sırasında da təbii ki, uşaqlarda da baxmayaraq ki, bugün elm, təbabət çox geniş inkişaf edib, amma bununla yanaşı həm də bəd xəstəlik işlərin yayılması günümüzdə aktuallıq təşkil edir və böyüklərdə olduğu kimi uşaqlarda da mərkəz sinir sistemi şişlərinə çox rast gəlinir. Və belə qərara aldıq ki, bugünkü verilişimizi məhz bu mövzuya həsr eləyək. Bugünkü verilişimizdə mərkəz sinir sisteminin şişləri haqqında danışacaq və qonağımız Türkiyədə təhsil almış uzman neurocərrah Ruslan doktor Yunusovdur. Salam Ruslan doktor, hoş gördük sizi verilişimizdə. Ruslan doktor, yəqin ki, siz də mənim fikirlərimə qatılırsınız. Bugün artıq bütün xəstəliklər cavanlaşıb və eləcə də şiş xəstəliklərdə çox geniş rast gəlinir. Hətta uşaqlarda da mərkəz sinir sistemi şişlərinə çox rast gəlinir. Və elə ilk sualım belə olacaq ki, yəni statistik cəhətdən əgər buna yanaşsaq, sizə çoxmu belə uşaqlar müraciət edirlər? Bu diaqnozdan. Ümumiyyətlə, Gözəlçin xanım, mərkəz sinir sistemi işləri deyilsə, mərkəz sinir sistemi baş beyindən və onurğa beyindən ibarətdir. Baş beyin və onurğa beyin və bunu əhatə edən toxmalardan, yumşaq toxmalardan əmələ gələn şişlərə mərkəz sinir sistemi işləri deyilir. Burada daha çox baş beyin işlərinə rast gəlirik biz təcrübəmizdə. Ümumiyyətlə, uşaqlarda böyüklərdən fərqli olaraq bu şişlərin həm əmələ gəlməsində, həm rast gəlməsində, həm yerləşməsi və xarakterinə görə fərqlənir böyüklərdən. Belə ki, uşaqlarda əgər böyüklərdə şişlərin rast gəlməsi, baş beyin şişləri, ümumi şişlərin onkoloji xəstələr arasında baş beyin şişləri 2%-ni təşkil edirsə böyüklərdə, uşaqlarda isə bu onkoloji xəstələr arasında ikinci yerdədir və 15%-ni təşkil edir. Çox yəni, böyük rəqəmdir. Bəli, çox böyük rəqəmdir. Yəni, nisbi götürdükdə uşaqlarda beyin şişlərin əmələ gəlmə riski daha yüksəkdir böyüklərə nisbətən. Hətta leykoz dediyimiz, yəni o qan xəstəliyi olan, qan xərçəngi olan leykozdan sonra ikinci yerdə durur uşaqlar arasında rast gəlmə təzyiqinə görə. Ona görə bu şişlərin erkən diaqnostikası və onların sonraki müalicəsinə çox ciddi təsir edir və düzgün maarifləndirməklə nə qədər erkən diaqnostika aparılarsa və nə qədər zamanda üzərinə düşülərsə, bu sonraki fəsadların da qarşısını almış olur və həm biz həkimlər üçün, həm də ailə üçün də, yəni uşağın atası, anası üçün də çox ciddi müsbət mənada fayda vermiş olur. Ruslan doktor, bəs səbəblər sırasını əgər aşkarlasaq, indi böyüklərdə tutaq ki, bunu biz nə bilim, qida ilə bağlayırıq, müəyyən radiasiya ilə bağlayırıq, insanın yaşam tərzi ilə, ekoloji mühitlə bağlayırıq. Amma belə deyək ki, uşaqlarda, hətta körpə uşaqlarda belə bu diaqnoz qoyula bilər, məsələn, 2 yaşlı, 1 yaşlı uşaqlarda. Yəni uşaqlarda bu şişin əmələ gəlmə səbəbləri sırasında hansı faktorlar öndədir? Ümumiyyətlə beyin şişləri, yəni digər şişlərdə olduğu kimi tam səbəbi bəlli deyil. Sadəcə müəyyən nəzəriyyələr var ki, bu nəzəriyyələr əsasında şişin əmələ gəlmə ehtimalları var. Bunlar daha çox xromosom və genetik xəstəliklər fonunda əmələ gələ bilər. Amma hər hansı bir genetik xəstəlik olmadan da şiş rast gəlir. Yəni heç bir altta səbəb olmadan da şiş rast gələ bilər. Amma yenə də təsdiq olmuş əsas nəzəriyyə bundan ibarətdir ki, hər hansı bir bətn daxil dönəmdə və ya erkən uşaqlıq dönəmində keçirilən zərərli bir təsirə məruz qalma, yəni bu radiasiya ola bilər, şüa, hər hansı bir fərqli bir şüaya təsirində məruz qalma ola bilər. Bunlar xromosom və genlərdə müxtəlif dəyişikliklərə səbəb olaraq müxtəlif şişlərin əmələ gəlməsinə gətirib çıxara bilər. Bəs Ruslan doktor, baxın siz bayaq dediniz ki, əgər xəstəlik vaxtında aşkarlanarsa, ailə üçün müsbət bir halla qarşılaşır ailə ki, daha ağır fəsadlarına rastlaşmasınlar. Yəni, ilk olaraq bu xəstəliklər hansı əlamətlərindən özünü büruzə verir? Gəlin, istəyirsiniz, mərkəz sinir sisteminin iki hissəyə böləyik, baş beyin və onurğa beyin. Elə ilk olaraq elə gəlin baş beyin şişləri haqqında danışaq. Uşaqlarda böyüklərdən fərqli olaraq, ümumiyyətlə, uşaqlar
böyüklərin kiçildilmiş forması deyil. Yəni tibbdə də bizim qəbul etdiyimiz belə bir şey var. Yəni uşaq orqanizmi böyüyün kiçildilmiş orqanizmi deyil. Uşaq orqanizmi tam özü, yəni tam başlı başına fərqli bir orqanizmdir və özünün həm fiziologiyasına, həm anatomiyasına görə böyüklərdən çox fərqlənir və özünə xüsusi diqqət tələb edən bir xüsusiyyətləri vardır. Bu mənada həm də baş beyin də bu işə daxildir. Belə ki, uşaqların baş beyni 2 yaşına qədər kəllə sümükləri tam bitişmədiyinə görə və əmgək açıq olduğuna görə bunlarda beyin daxili təzyiqin artması, yəni beyin daxilində olan hər hansı bir proses daha fərqli əlamətlərə səbəb olur. 2 yaşından böyük uşaqlarda isə tam fərqli əlamətlərə səbəb olabilir. Bu əlamətlər nədir? Ümumiyyətlə beyin daxilində hər hansı bir hadisə, istər bu şiş olsun, istər qanama olsun, istər beyin daxili suyun toplanması olsun, özünü 2 əsas əlamətlə üzə verir. Əlamətlər toplusu deyək. Bunlar ümumi beyin əlamətləri dediyimiz bir qrupdur və yerli, yəni konkret olaraq beynin hər hansı bir mərkəzini zədələməklə əlamətə səbəb ola bilər. Ümumi beyin əlamətləri dedikdə biz bunlar baş ağrısı, bulantı, qusma, 2 yaşından kiçik uşaqlarca başlarında böyümə, əmgəklərin qabarıq və gərgin olması, gözlərdə batan günəş mənzərəsi dediyimiz gözlərin aşağı doğru baxması kimi əlamətlər olur. Sanki hidrosefaliyanın əlamətlərinə qarışır. Dolayısıyla elə hidrosefaliyanın özünün əlamətləri ümumi beyin əlamətləridir. Yəni bu beyin işlərinə də bu eyni şey rast gələ bilər. Çünki beyin işləri özləri də hidrosefaliyaya səbəb olduğuna görə bu ümumi beyin əlamətlərinə səbəb olur. Bunlarla yanaşı hidrosefaliyadan fərqli olaraq beyin işləri yerləşdiyi yerə görə də fərqli əlamətlərə səbəb olur ki, bu da beynin hansı nahiyəsində yerləşməsinin asılı olaraq bu əlamətlər dəyişə bilir. Uşaqlarda ümumiyyətlə beyin böyüklərdən fərqli olaraq böyüklərdə şişlər daha çox beyin yarımkənar alın və təpə ənsə nahiyələrində əmələ gəlirsə, uşaqlarda daha çox arxa kəllə çuxuru dediyimiz beyincik ətrafında əmələ gəlir və burada da daha çox şikayətlər beyinciyə bağlı, beyincinin zədələnməsinə bağlı müvazinət və hərəkət pozulması, yəni yerişin pozulması ilə özünü bürüzə verir. Uşaqlar səndələməyə başlayır, yerişimi pozulur, yeriyə bilmir, yəni o dərəcədə ciddi müvazinət pozulması olur. Həmçinin bulantı və qusma, çünki beyincikdə həm də beyin sapı da yerləşdiyinə görə beyincin önündə, yəni arxa kəllə çuxurunda yerləşir bu. Ora qusma mərkəzinə çox yaxın olduğuna görə burada olan hər hansı bir şiş oranı qıcıqlandıraraq qusma çox ciddi şəkildə fışqırır tərzində qusmalara səbəb olur. Fontan şəkildə qusmalar olur, bəli. Heç bir səbəb olmadan uşaq yediyini qaytarır. Heç bir qızdırması yox, infeksiyası yox. Amma uşaq yediyini qaytarır və fışqırır tərzində. Normal uşaqlar, yəni kiçik uşaqlar adətən yemək yeyəndən sonra az bir şey qaytara bilirlər. Bu normaldır. Amma yediyi yemədə fışqırır tərzində qusma artıq beyin daxilində bir hadisənin olduğuna, beyin əlamətinə xəbər verir və bu ciddi bir araşdırmaq lazımdır belə uşaqlara. Ruslan doktor, sualım var. Bu qusma əlaməti ki dediniz, bu yəni uşaq yemək yedikdən dərhal sonra mı qusma olur, yoxsa ki müəyyən vaxt keçdikdən sonra qusma olur? Ümumiyyətlə, əgər beyin daxilində bir problem varsa və o beyin daxilində təzyiqə bağlı qusmadırsa, bu fontan şəklində olur və uşağın yeyib və yeməsindən asılı olmur. Yəni həm yemək yediyi sırada da ola bilər, az qarnına da ola bilər, az qarnına yəni mədə suyunu qusur, yəni o dərəcə çox bir möhtəviyyət olmur, amma qidalanma ilə daha çox qıcıqlanıb qusa bilir və bu qusma daha çox səhər yuxudan durarkən olur. Belə ki, yəni gün ərzində biz şaquli vəziyyətdə qaldığımız üçün, uşaqlar da şaquli vəziyyətdə qaldığına görə beyin daxili təzyiq daha aşağı olur nisbi olaraq. Yatarkən isə üfüqi vəziyyət keçdiyimizdə beyin daxili təzyiq normal insanlarda da artdığına görə, yəni beyində problem olan insanların da isə qat-qat artır bu. Buna görə bunlar belə xəstələr həm səhər-səhər yuxudan baş ağrısından oyanır və qusmadan oyanır və qusub da rahatlayırlar. Belə bir hadisə var. Bu çox ciddi, yəni erkən xəstəliyin erkən dövründə çox ciddi bir əlaməti və diaqnostik əlaməti və bunu daha diqqətli olan valideynlər bunu fərq edib və zamanında həkimə müraciət edə bilərlər ki, ata yatan daha ciddi problemlərin qarşısını almış ola bilər. Amma ürək bulanma da deyirsiz ola bilər. Bəli, ürək bulanma və qusma plus baş ağrıları olur. Yerli əlamətlərə də isə həm beyincikdə ola bilər bu əlamətlər. Bir də uşaqlarda ən çox rast gəlinən görmə sinirləri ətrafındakı şişlər də uşaqlarda daha çox rast gəlinir böyüklərə nisbətən. Bu da özünü görmə əlamətləri, yəni uşaqlarda görmə problemləri, gözün hərəkət problemləri, yəni gözlərdə çəpgözlüyə səbəb ola bilər, görmənin zəifləməsi və ya tam körlüyə qədər gətirib çıxara bilər. Bundan başqa beyində yerləşdiyi yer etibarilə hipofiz və hipotalamus dediyimiz beynin mərkəzində xüsusi beyin hüceyrələri topluluğu var ki, bunların zədələnməsi ki, bu da yəni uşaqlarda daha çox rast gəlir. Özünü müxtəlif növ hormonal pozulmalarla özünü bürüzə verir ki, bu da uşaqların boyda boyun inkişafından geri qalması, uşaqlarda çox həddən çox sidiyə çıxma və həddən çox susama kimi əlamətlər, uşaqların arıqlaması və ya çəkilərin artması nə gətirib çıxara bilər.
Yəni demək ki, səbəbsiz olaraq əgər uşaq ağrılayırsa və yaxud da kökəlmə də ola bilər. Kökəlmə də ola bilər. Piylənmə də ola bilər. Piylənmə də ola bilər. Və yaxud da qaytarırsa, ürəyi bulanırsa uşağın, özünü baş ağrıları varsa, demək ki, bunlar ciddi bir əlamət deyil, araşdırılmalıdır. Hətta qız uşaqlarında menstruasiyanın gecikməsi, yəni 13-14 yaşlarında uşaqlarda gecikmələr də beyin daxilindəki bir hadisənin əlaməti ola bilər. Bunlar da araşdırılmalıdır. Bəs Ruslan doktor, tutaq ki, bu əlamətlərdən uşağın şikayətləri oldu və valideynlər, tutaq ki, çox diqqətli valideynlər və həkimə müraciət elədilər. Bəs diaqnozun təsdiqlənməsi üçün hansı obyektiv müayinə üsullarından istifadə olunur? Bizim diaqnostik üsullarımız nevroloji, öncə nevroloji müayinədir. Yəni biz xəstəni özümüz görməliyik və onu müayinə etməliyik nevrolojik olaraq. Yəni nevroloji müayinə dedikdə biz xəstənin beyin əlamətləri varmı? Beyin əlamətləri varsa, yerli əlamətləri varmı? Yəni xəstədə iflic varmı? Görməsində, eşitməsində problem varmı? Yerişində, müvazinətində hər hansı bir problem varmı, yoxmu deyə araşdırırıq. Hissiyyat və hərəkət əl və qollarında hərəkət problemləri varmı? Onu araşdırırıq və onu müəyyən edirik. Həqiqətən varsa, hansı nahiyədədir, sağmı, solmu, onu müəyyən edirik və əgər həqiqətən şübhələndiyimiz bir şey varsa və beyinlə bağlı bir problemdən şübhələniriksə, o zaman artıq instrumental müayinə üsulları dediyimiz cihazlarla müayinə keçiririk. Burada da yenə uşaqların yaşından asılı olaraq dəyişir bunlar. Belə ki, 2 yaşından 18 ayından kiçik uşaqlarda əmbiyyat əlaçı olur deyə bunlara biz diaqnostikasında neyrosonoqrafiya, yəni ultrasəs müayinəsindən istifadə edə bilərik. Çünki əmbiyyat əlaçı olduğuna görə çox rahat şəkildə beyin daxili boşluqlar haqqında məlumat əldə edə bilərik biz erkən dövrdə. Çünki bu neyrosonoqrafiya həm daha rahat olur uşaqların, çünki bunu keçirməsi, yəni hər hansı bir uşağa əlavə stres vermədən çox qısa zamanda, 1-2 dəqiqə ərzində məlumat verə bilir bizə. Və ziyansız çox, bir müayinə. Və ziyansız müayinə usuludur, bəli. Amma daha böyük uşaqlarda isə daha çox kompüter tomoqrafiyası və maqnit rezonans tomoqrafiyadan istifadə edirik. Hətta daha kiçik uşaqlarda dediyim kimi neyrosonoqrafiya elədik və şübhəli bir görüntü varsa, şiş şübhəsi varsa, o zaman da bu işin qızıl standartı kontrastlı maqnit rezonans tomoqrafiyadır. Çünki verilən kontrast nəticəsində maqnit rezonans tomoqrafiya həm bizə beyin işinin yerləşməsi haqqında, həm onun beyin toxumasına münasibəti haqqında, beyin toxumasına sirayət edirmi, yoxsa beyin toxumasından ayrıdırmı, onun haqqında məlumat verir. Həm də dolayı yolla kontrast verilərək biz şişin xarakter haqqında da təxmini bir məlumat əldə etmiş olacaq. Bu xoş xəstəlikdirmi, bəd xəstəlikdirmi deyə bizə informativ məlumatları daha yüksəkdir MRT-nin. Ruslan doktor, burada çox yaman ki, uşaqlar sedasiya olunurlar. Yəni ki, yatsıdırırlar və ondan sonra müayinə olunur. Çünki MRT müayinəsi təqribən bir 20-25 dəqiqə çəkdiyinə görə və kontrastlı işin nəticəsində gələ bir yarım saata qədər uzana bilir. Bu xəstələrin, bu uşaqların bunu qaldırması yəni mümkün deyil. Yəni 20 dəqiqə ərzində cihazın içərisində heç tərpənmədən dayanması mümkün olmadığına görə, yəni məcbur biz bu uşaqlara yüngül sedasiya ilə damardan xüsusi maddələr verilərək, xüsusi anestezioqran nəzərə altında bu MRT-ni həyata keçiririk. Amma dediyim kimi, MRT KT və neyrosonoqrafiyaya müqayisədə çox ciddi bizə məlumatlar verildiyinə görə, bu şübhə və elə bir uşaq arasa biz bir mənalı belə uşaqlarda MRT-nin məsələ görürük. Yəni EG hospitalı əgər belə bir pasiyent müraciət eləmiş olarsa, burada elə bir şərait var da ki, uşaqlar sedasiya olunsun, MRT-dən keçsin. Hər bir şərait var, uşaqların sedasiyasında da MRT-də, o sedasiyanı MRT-də etdirmək xüsusi alət tələbat tələb edir. Bəli, yəni, xüsusi, çünki MRT-yə hər bir metalı girmir, yəni xüsusi hətta telefonla belə içəri girmək olmaz, xüsusi metallarla girmək olmaz. Ona görə xüsusi metal olmayan problar, yəni o prob dediyimiz o uşağın nəbzini və saturasiya ölçən cihazlar olmalıdır ki, bunlar da hər cür şərtimiz var, xüsusi anestezioqlarda xəstənin başında qalaraq, yəni tam güvənli bir şəkildə o müayinə həyata keçirə bilirik. Ruslan doktor, bəs tutaq ki, düzdür, Allah heç kəsi göstərməsən övladdan sınağa çəkilmək, amma ki, istəməsək də belə hallara rast gəlinir. Tutaq ki, əgər diaqnoz təsdiqləndisə, bəs müalicənin istiqaməti hansı istiqamətdə aparılmalıdır? Burada şüa müalicəsi mi istifadə olunur, cərrahi əməliyyat mı, göstərişdir? Yəni necə aparılır müalicə? Ümumiyyətlə şişlərin ümumi anlamda şişlərin müalicə taktikası bir neçə müalicə taktikası var. Bunlar müşahidə, dərman müalicəsi, cərrahi müalicə, kimyəvi terapiya və şüa terapiyası deyə. Hətta dərman müalicəsi də var. Bəli, dərman müalicəsi də var. Müşahidə, nə zaman biz xəstələri müşahidə edirik? Əgər xəstə şikayətlə gəlir, bu daha çox böyüklərdə olur, kiçiklərdə müşahidə çox nadir olur. Çünki kiçiklərdə xoş xəstəlik işlərinin əmələ gəlməsi tezi daha azdır. Əgər xoş xəstəlik işsə, kiçik ölçülüdürsə, uşaqda çox ciddi problemlərə səbəb ola bilmirsə, biz gözləyə biliriksə, bu zaman müşahidə yolunu keçiririk və gözləyirik. Bu xəstələr
mütəmadi olaraq bizə kontrol müayinələri gəlirlər. Ehtiyac anında biz kontrol EMR-ləri çəkərək bu işin böyüyüb-böyümədiyini, beynə sirayət edib etmədiyini kontrol altında saxlayırıq. Əgər şiş stabildirsə, böyümürsə və beynə hər hansı bir təsir göstərmirsə, o zaman müşahidəni 6 ay, 1 il, bir neçə ilə qədər uzatmaq mümkündür. Aha. Əgər nə vaxtsa böyüməyə başlayarsa, uşaqda əlavə əlamətlərə səbəb olarsa, o zaman ailəyə bu şeylər izah olunur və şişin sonrakı fəsadların qarşısını almaq üçün biz əməliyyat yolunu seçirik. Dərman müalicəsi, ikinci müalicəsi olur. Dərman müalicəsi şişləri tam müalicə etməsə də, bəzi xəstələrdə biz şiş o qədər böyümüş olur ki, biz artıq bu xəstələri əməliyyat eləyə bilmirik. Çünki əməliyyatla da xəstəyə fayda verməyəcəyimizi bilirik və bu xəstə yaxınlarına biz bu haqda ciddi məlumatları veririk. Bu halda xəstələri rahatlatmaq üçün biz xüsusi dərmanlarımız var ki, bunlar şişin beynə verdiyi zədələnmələrin qarşısını alaraq uşaqların və ya hər hansı böyük xəstələrində ola bilər bu, rahatlamasına, əlamətlərin azalıb geriləməsinə səbəb olaraq onların daha konforlu həyat keçirməsinə köməkliyə etmiş olurum. Cərrahi müalicə, üçüncü müalicə usulumuz və ən effektiv, ən doğru müalicə usulu hesab olunur müalicə dönəmdə, maşinəli cərrahiyyədə bir dəqiqə cərrahi əməliyyatlar yəni, daha önəmlidir. Yəni, çünki problem radikal şəkildə həll olunur. Bəli, radikal həll olunur və hal-hazırda elmə texnika inkişafı ilə yanaşı, yəni bu elmə texnika inkişafı həm də bizim təbəbətə də təsir edir və bizim neyrə cərrahiyyədə də xüsusi mikroskopların, xüsusi kraniotom dediyimiz alət, yəni kəllə qapağını açmaq üçün istifadə etdiyimiz alətlərin mümkün günlə təkmilləşməsi yəni bizə hər cür əməliyyatı etməyimizə şərait yaradır. Bəli. Ona görə həm də cərrahi əməliyyatının üstünlüklərinin digər üstünlüyü nədir ki, ondan ibarətdir ki, əgər xəstəyə hər hansı bir şüa və ximiya veriləcəksə, bunun mütləq hansı şiş olduğunun diaqnozu qoyulmalıdır. Yəni, bu patoloji-histoloji müayinə üçün də mütləq şəkildə oradan əməliyyat edib parça alınmalıdır. Amma əməliyyatla, əgər biz xəstəyə əməliyyat qərarı vermişiksə və parça alınmalıdırsa, madəm xəstə əməliyyata girəcəksə, o zaman niyə də biz girib parça şişin hamısını, yəni çıxara bildiyimiz qədər maksimumu çıxarmayaq da kiçik bir parça çıxaraq. Ona görə biz belə bir xəstə gələndə biz ailəyə o bu şeyləri izah edirik və əməliyyat edərək maksimum şəkildə şişin çıxara biləcəyimiz kütləsini çıxarırıq və bu da kişilərin növlərindən asılı olaraq, beynə sirayət etmə dərəcəsindən asılı olaraq dəyişir bu şeylər. Təbii ki, bizim cərrah olaraq əsl məqsədimiz girib şişi maksimum şəkildə çıxarıb və bu xəstənin bundan sonra şişin təmələ gəlməməsi üçün şərait yaradaraq zəmin hazırlayaq. Amma təəssüf ki, və bizim cərrahlar arasında belə bir söz var, bəzən şiş cərrahdan böyük olur. Yəni biz də təəssüf ki, bəzən elə əməliyyatlar olur ki, o şişi tamamilə çıxara bilmirik. Çünki şiş ya beynin çox önəmli yerlərinə, mərkəzlərinə yapışmış olur, ya damara yapışmış olur və ya hər hansı bir sinirlərə sirayət etmiş olur. Yəni onu oradan çıxarmaq demək xəstəyə daha ciddi fəsadlar vurmaq demək ki, o zaman biz zaten bunu biz öncədən görürük. Yəni MRT-lər etməmizin məqsədi də budur. Şişə proqnozunu verə bilir ki, əməliyyatdan sonra necə olacaq və biz əməliyyat planımız nədir? Bunu ailəyə biz izah edirik. Əgər belə bir şey varsa, o zaman izah edir ki, bunun hamısı çıxmaz, ailəyə də izah edirik bunu və geri qalan qismində ya şüa, ya ximiya, artıq nə müalicə olunursa onları biz tövsiyə edirik. Yəni dedim ki, əməliyyatdan məqsədimiz tamamilə çıxarmaqdır, amma bəzən təəssüf ki, biz də bunu istəmirik, amma parça bıraxmaq və hissəvi çıxarmış olur ki, geri qalan hissəyədə zatən ən müasir müalicə metodları olan kimyəvi müalicə və şüa terapiyasının tədbiq olunur. Bəs Ruslan doktor, şüa terapiyası dediniz. Şüa terapiyası icra olunduqda bu, yəni ömrün axırına kimi bu şüa terapiyasını almalıdır, yəni o sxemlər necə olur? Ümumiyyətlə, şüa terapiyasının xüsusi radiasiya onkoloqları təyin, şüa onkologiyası ilə məşğul olur bu işlə və onların xüsusi protokolları var. Yəni bunlar hər biri hər şişin özünə uyğun protokollar var. Dünyada, yəni Dünya Səhiyyə Təşkilatının təsdiqlədiyi protokollar var ki, hər şişin adına uyğun, yəni onun doğrusu növünə uyğun, patofizioloji cavabına gəlirsə, ona uyğun konkret protokollar var. Bunlar adətən necə olur? 28 gün ərzində hər xəstənin özünə uyğun dozası hesablanaraq, yəni çünki uşaqların yaşına görə bu şeylər dəyişir, hesablanaraq ona tətbiq olunur bu şüa müalicəsi və 28 gündən sonra və ilk növbədə şüa müalicəsi, sonra kimyəvi müalicə tətbiq olunur və kontrollarla, əgər şüa müalicəsindən sonra stabil qalırsa, şiş böyümürsə və ya hətta kiçilməyə başlayırsa, o zaman bir şey olunmur və müəyyən müddət gözlənilir. Yəni, bu xəstələr şüa verildi və davamlı şüa verilmir. Yəni, müəyyən protokollar verilir, yəni müəyyən müddət. Çünki o dozada hər xəstənin özünü qaldıra biləcəyi doza var, o dozanı kesmək də olmaz. Ona çox aşağı vermək də olmaz, bu səbəb şişə təsir eləmir. Yəni, bu dozalar hesablanır və o doza verildikdən sonra müəyyən müddət gözləmək lazımdır. Bu müddət ya 6 ay, 1 il, bəzən bir neçə il ola bilir, gözlənilməlidir. Bir digər məsələ, 3 yaşına qədər olan uşaqlarla bağlıdır. Belə ki, 3 yaşına qədər uşaqlara şüa müalicəsi tövsiyə olunmur. Bu da yenə Dünya Səhiyyə Təşkilatının
göstəricilərinə əsasən belədir bu. Bəli. Çünki 3 yaşında uşaqların beyni tam formalaşmır deyə ora lokal olaraq beynə verilən yüksək miqdarda şüa, bəli, beynin çox ciddi zədələnməsinə bu uşaqların sonradan ciddi əqli zəifliyinə gətirib çıxara bilir. Ona görə 3 yaşına qədər uşaqlarla biz öncə ximiya müalicəsini tövsiyə edirik. O ximiya müalicəsindən 3 yaşını atladırıq. Ondan sonra əgər ehtiyac varsa şüa terapiyası tətbiq olunur. Demək ki, burada hər bir halda fərdi bir müalicə skeminə seçilir. Hər bir halda fərdi. Uşağın yaşına, uşağın ümumi vəziyyətindən bu uşaq bu şüanı ximiya müalicəsinə qaldıra biləcəkmi? Yəni buna görə çox fərqli, yəni çox yönlü yanaşma lazımdır. Yəni hər xəstə fərdidir və fərdi yanaşılır xəstələrə. Ümumi yəni şey yoxdur. Ustam doktor, verilişimizin sonunda istərdim tamaşaçılarımıza öz tövsiyələrinizi verəsiniz bir neyə cərrah kimi. Tövsiyələrim təbii ki bizim tövsiyələrimiz valideynlərə olacaq, atalara və analara olacaq ki, əgər uşağınızda hər şey normal ikən birdən-birə ciddi baş ağrıları başlayırsa, qusmalar başlayırsa və uşağınız körpədir, başı böyüməyə başlayırsa, əmgəyində gərginlik, daha qabarıqlıq hiss edirsinizsə, normalda əmgək uşaq qucağa alınanda baxılır. Yəni bu tövsiyə də budur. Qucaqdaykən əmgəyə baxılır və əmgək normalda sümükdən çökər və ürək kimi döyünməsi lazımdır. Pulsasiya eləməlidir, bəli. Bu beynin normal inkişafını və normal qidalandığını göstərir. Əgər əmgək çox qabarırsa və çox sərtdirsə, bu beyin daxilindəki bir hadisədən xəbər verir və bu zaman mütləq şəkildə həkim müayinəsi olunmalıdır bu uşaqlar. Və dediyim kimi, valideynlərin ən önəmli şeyi bu hər hansı bir yeni çıxan əlamətlərə qarşı çox diqqətli olmalıdır. Yəni uşaqlar yalan deməz. Bir uşaq başım ağrıyır deyirsə, böyük ehtimalla onda bir altyatan bir problem var və baş ağrıması, yəni yalan deməz bu uşaqlar bunu. Baş ağrısı yəni ki, bulantı, qusma varsa, bundan başqa görməsində problem varsa, çəkgözlük falan əmələ gəlirsə, bu zamanda bunlar çox ciddi bir problemdir və araşdırılması lazım olan bir hadisədir. Bir digər məsələ də hər baş ağrısı olan uşaqda şişdən düşünmək lazımmı? Yox. Təbii ki, yəni sırf baş ağrısı, tək başına baş ağrısı da kişinin əlaməti sayılmır. Yəni bizə belə çox müraciətlər olunur da baş ağrısı var, bəli, şiş ola bilərmi deyə. Yox, tək başına baş ağrısı şiş olmaz. Ona görə zaten mən diaqnostikada da vurğulamışdım. İlk növbədə nevroloji müayinə edirik biz xəstələri. Ondan sonra hər hansı bir müayinə sonuna keçirik. Çünki nevroloji müayinə biz sırf baş ağrısından şişən bağlı olduğunu yoxsa deyilmi onu anlaya bilirik. Çünki baş ağrısına yanaşıq xəstələrdə digər əlamətlər də olmalıdır. Yəni kompleks əlamətlər olmalıdır şişə bağlı. Yəni bu da valideynlərimizə verəcəyimiz mesaj da budur. Yəni hər hansı bir yeni əmələ gələn əlamətlərə qarşı diqqətli olmalıdır və belə əlamətlər varsa mütləq şəkildə həkimə müraciət etmək lazımdır. Bəli, vaxtında müraciət etmək. Bəli, vaxtında müraciət etmək. Beyin çox vacib bir orqandır. Bəli, Ruslan doktor, minnətdaram sizə. Təşəkkür edirəm ətraflı məlumatınıza görə. Hörmətli tamaşaçılar, bu gün biz baş beyin şişləri haqqında danışdıq. Çox diqqətli olaq həm uşaqlarımıza, həm də özümüzə qarşı. Bugünkü verilişimizin qonağı EGO Hospitalda fəaliyyət göstərən Türkiyədə təhsil almış uzman neyrocərrah Ruslan doktor Yunusov idi. Hər həftənin 1-ci, 3-cü, 6-cı günləri saat 4-də bizə baxmağı unutmayın. Öncə səhətiniz.